أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر. ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام. ما شاء الله. فيها بإذن ربهم من كل أمر سلام. سلام هي حتى مطلع الفجر. صدق الله العلي العظيم. Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla. Əziz televiziya tamaşaçıları, bir daha xoş gördük bu mübarək Ramazan ayının 11-ci günündə. Allah'ın salamı ilə sizi salamlayıram. Quran-ı Kərimlə başladıq. Ruhun dirçəlişi, ruhun oyanışı və ruha yeni bir nəfəs gətirən bir aydır. Çünki Quran büsbütün dua, barışıq, mərhəmət və sevgi ayıdır. Bu ay bizə hər zaman gözəllik gətirəcək, qəlbimizə nur və işıq gətirəcək. Bəli, Quran Əl-Bəqərə surəsinin 185-ci ayəsində Şəhru Ramadan Əlləzi unzilə fihil Quran buyurur. Quran-ı Kərim, müqəddəs olan Quran Ramazan ayında nazil oldu. Hər gün verilişlər bizi Ramazanın sonluğuna çatdırır, amma yeni bir qəlbimizdə səhifələr yaranır. Ömrü Ramazan olanın ahirəti bayram olar, əziz dostlar. Bugün biz
mövzumuzu insan və Qur'an. Çünki biz yavaş-yavaş get-gedə Ramazanın gözəlliyini hiss etdikcə Qədir gecəsinə, Əhya gecəsinə, o qüdrətli bir gecəyə yaxınlaşırıq. Şübhəsiz ki, o günlərin özünün günə uyğun çıxışları olacaq, mövzular olacaq və Allah bizlərə nəsib etsin, o zamana qədər də bir canlı yayım edərkən suallara da cavab veriləcək. Bölgələrdən, regionlardan hər hansı bir suallar olacaqsa, İnşallah biz sizin suallarınıza cavab verəcəyik. Çünki bilirəm, hər kəs çoxlu suallar yazır, amma canlı olaraq o suallar verilsə, hər kəs də dolğun şəkildə ondan istifadə edə bilər. Bəli, Ramazan, ruhun qidası. Ramazan, insan öz qəlbində Ramazanı hiss eləyir, Ramazanın öz qəlbinə qayıtdığı zamandır artıq Ramazan. Ramazan bizə belə deyir, süfrəni deyil, qəlbini hazırla. Vaxtını deyil, ruhunu dəyiş. Və ən əsası, Qur'anla yenidən tanış ol. Biz hər zaman Quran-ı Kərim oxuyanda bizim ruhumuz yenilənir, bizim cismimizdə təmizlik və paçılıq əmələ gəlir. Hər Quran oxuyanda ilk Quranın ayələri ilə tanış oluruq. Və Quranın möcüzəsi bundadır ki, Quranı nə qədər oxusan, fərqi yox. Ərəb dilində, bizim öz dilimizdə nə qədər oxusan, oxuduqca Quran yeni bir səhifə açır insanın həyatında. Yeni mənalar kəşf olunur. Əsrlər boyu Quran yaranandan bu günə qədər, Quran Allah tərəfindən nazil olandan bu günə qədər nə qədər alimlər, nə qədər kəşflər, nə qədər yeni əsrlərdə insanlar Quranla tanış olaraq, hətta müxtəlif din mənsubları müqəddəs Quran-ı Kərimdə elmi əsasları tapıb və cəmiyyətə təqdim ediblər. Və biz veriliş boyu bu məsələlərə toxunacaq. Bugün biz ruhumuzu dəyişərkən Qurana müraciət edib və Quranla tanışlıq edərkən görək Quran bizə nə vədə verir. Bugün mənim hər zaman olduğu kimi qonaqlarımız var, amma bugün də əziz dostum, qardaşım, illərlə çiyin-çiyinə bircə işlədiyimiz həm universitetdə, İslam Universitetində, eyni zamanda Qafqaz Müsəlmanlar İdarəsində çalışdığımız zaman Nikbin, xoş əhvalı ruhiyyə mənə sayğı olaraq və mən ona sayğı olaraq göstərdiyim bir qardaş, Qafqaz Müsəlmanlar İdarəsinin muavini, bizim dəyərli, eyni zamanda Qazilər Şurasının üzvüdür, dəyərli Ceyhun müəllim. Xoş gəlmişsiniz, Allah razı olsun, Allah Teala sizin oruclarınızı qəbul etsin. Bilirəm, işləriniz çoxdur və mən sizdən xahiş edərkən bilirəm, gecələr yatmırsınız, dualar eləyirsiniz, namaz qılırsınız, Quran çox oxuyursunuz, mən bilirəm. Çünki siz hər zaman deyirsiniz ki, mən Quran oxumaqlıqla rahatlaşıram, çünki Quran bizim ruhumuzu rahatlaşdırır. Xoş gəldiniz deyirəm. İlk öncə sizdən də bir Bismillah alaq və veriliş boyu inşallah davam edəcək. Ümid eləyirəm, bura öz evinizdir. Rahat şəkildə də biz danışa bilərik. Buyurun. İnşallah hacı, Allah razı olsun dəvətə görə. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Allah verilişə də uğurlar, müvəffəqiyyətlər nəsib eləsin. Çox sağ olasın. Allah Teala'dan təmənna edirəm ki, Allah Teala Ramazanda Ramazanla şərəflənməyi bizə nəsib eyləsin. Amin. Belə ki, yəni Ramazanda Allahın bizə fürsət ayıdır. Bu ayda o tövbə istiğfarlarımızı, dualarımızı gözəl bir şəkildə yerinə yetirməyi nəsib eləsin. Amin. Və Ramazandan da sonra Ramazanda kəsb etdiyimiz o gözəl əməllər, onlar da davam etməyi Allah Teala bizlərə nəsib eləsin. Belə bir böyüklərin belə duası var ki, deyir, Allahım sən bizi bu Ramazanımızı, tutduğumuz oruçlarımızı, ibadətlərimizi, Peyğəmbərin
imamların, sadiqlərin, siddiqlərinkindən eylə. Bu ayda etdiyimiz qiyamları, zəkatları, sədəqələri, Peyğəmbərin, imamların, sadiqlərin, siddiqlərinkindən eylə. Və bu ayda bizi qəflətdə olanlardan eyləməyək. Bəli, nə gözəl sözdür. Bu münasibətlə həm sizi təbrik edirəm, həm Cəmi Məhəmməd ümmətini təbrik edirəm. Allah sizi var eləsin. Bu münasibətlə həm 1-ci Qarabağda, həm 2-ci Qarabağ müharibəsində şəhid olan, 20 yanvarda, bu yaxınlarda bir 2 gün öncə Xocalı şəhidlərini yad elədik. Bəli. Yəni bu ümmətin birliyi üçün, dirliyi üçün, vətənimizin müsabiqliyi üçün canlarını fəda edən kimlər varsa, şəhid düşənlərə Allah Taala'dan rəhmət, məğfirət, qazilərimizə də Allahdan acil şəfalar diləyirəm Allah Taala. Çünki bu dualar, bu mövsüm duaların mövsümüdür. Doğrudur. Bir neçə kəsin duası qəbul olur. İnşallah söhbətimiz əsnasında toxunacaqdır. Onlardan da bir ağzı orucluğun duasıdır inşallah ki, biz də ən yəni ümmət olaraq, bir Azərbaycan xalqı olaraq dua edirik ki, inşallah gözəl vətənimizi, bu sabitliyimizi Allah Taala bizə çox görməsin, əmniyyətimizi çox görməsin, qorusun. Bütün vətənimizin üzərində bütün pislikləri Allah xeyrə təbdil eləsin. Amin. Ramazan ayı çox bir mübarək ay. Belə bir misal var, deyirlər ki, deyir, Quran Ramazanda nazil oldu, deyir, ayların ən şərəflisi oldu, 11 ayın sultanı oldu. Quran Muhammed sallallahu aleyhi ve sellemə nazil oldu, insanların əşrəfi oldu, Peyğəmbər oldu. Quran Qədir gecəsində nazil oldu, gecələrin bərəkətlisi oldu, 1000 aydan xeyirlisi oldu. Bir də Quranı bizə nazil olsa, Quran qəlbimizə bir çöksə, yəni Quranla biz oxuyub, tanış olsaq, Qurana bir müraciət eləsək, Quranla hərəkət eləsək, bizə nə savab yazılacaq? Bax, o da önəm. Çünki bu aylarda nazil olduğuna görə, gündə nazil olduğuna görə, Peyğəmbərə nazil, bunlar ən uca adları qazandı. Biz də çalışaq ki, o Quranı il boyu, ay boyu, yəni fürsət bu mövsümdür, fürsət boyu oxuyub, tətbiq edib, qəlbimizə onu hopdura bilsək, İnşallah ki, biz də Allah Taala'nın buyurduğu sadiqlərin, siddiqlərin cərgəsində ulaşmaq Allah Taala bu Quran vasitəsilə bizə nəsib elər. İnşallah. Quranda belə bir ayə var, deyir, dua xüsusiyyətindədir ki, şəhidləri həm peyğəmbərlərdən sonra adları çək, ondan sonra sadiqlər, siddiqlər, yəni bir əməlin sahibini biz oraya çata bilərik. Yəni. Çata bilərik, bəli. Nə ilə? Söhbət bunu. Əməllərimizlə. Bəli. Yəni o cərgədə olmaq üçün hər hansı bir bizə Allah Taala bir fürsət, yəni bir nəysə bir çətin bir şey vermir, yəni. O bu cərgədə olmaq üçün, o siddiqlərin cərgəsinə çatmaq üçün, onların duasını, xeyir-bərəkətini almaq üçün Allah Taala bizə bax belə bir mövsümlər verir. Bəli, fürsət verib, şərait verib. Şərait yaradır. Tamamilə doğrudur, hörmətli qardaşım, əzizim Ceyhun müəllim. Ümid eləyirəm, əlbəttə veriliş boyu müxtəlif, hətta müasir alimlərin fikirlərini də biz öyrənəcəyik. Məsələ, Quranı düzgün şəkildə anlamaqdır, Quranı düzgün şəkildə qəbul etməkdir. Quranın özü istiqamət olaraq 2 hissiyə bölünür. Hətta Quranda ayə var, Vallahu yədua ilə darissalam və yəhdi mən yeşə ilə sırat-ı müstəqim buyurur. Bir yol doğru yoldur, həqiqət yoldur, insanları saadətə aparan yoldur. Əgər Quran bizə o xətti, o istiqaməti verir, bu yolla getsəniz, həm dünyanızın xeyri var, həm ahirətdə uğur qazanmışlardan olacaqsınız. Yəni, siz qeyd etdiyiniz kimi Peyğəmbərlərin cərgəsində olacaqsınız, Allah dostlarının, övliyalarının cərgəsində olacaqsınız, şəhidlərlə bir yerdə olacaqsınız. Çünki onlar ali bir məqamdadırlar. Bu, Quranın bizə verdiyi bir hidayət yolu, doğru yol. Bir də Quran-ı Kərimin bizə digər tərəf o qaranlıq yoldur. Ona nə deyirlər? Azdırıcı. Yəni, insanlar Quran-ı Kərimlə düz istifadə edə bilmərlərsə, Quran-ı Kərimlə düz yararlana bilməzlərsə, Quranın oxunuşunu düz istiqamətdə apara bilməzlərsə, o zaman ziyanda olacaqlar, xusran deyir. Və Quran və nunəzzilu minəl Quran Əl-İsra surəsinin 82-ci ayəsində bariz şəkildə Allah buyurur, və nunəzzilu minəl Quran ma huvə şifaun və rəhmətun lil-muminin. Quran kimlərə şəfadır? Quran kimlərin ruhunu gözəlləşdirir? O kəslərin ki, onlar iman əhlidirlər, onlar inanırlar, etiqadları var. Və la yezidu zaliminə illə xəsara.
Amma insan əgər özünü, öz nəfsinə zülm edərsə, xüsranlardan, ziyankarlardan olarsa, onlar bu dünyada da və axirətdə də çətinlik içində olacaqlar. Yəni, Quran-ı Kərimin bizə qərarı və yolu budur. İnsan axtarandır. İnsanın işi axtarmaqdır. Biz həyatda özümüzü dərk eləyəndən bu günə qədər biz axtarışdayıq. Nəyin axtarışındayıq, nəyin peşindəyik, hər kəs öz işini bilir. Amma axtarışdayıq. Quran bizə yol göstərir. Deməli, insan axtarandır, Quran yol göstərəndir. İnsan sualdır, Quran cavabdır. Yəni, biz hər zaman suallar içərisində doluruq. Çox suallar veririk. İnsan Quran-ı Kərimi oxuduqca dəyişir. Vizual demirəm, ruhən dəyişir. Quran insanın həyatına daxil olanda da artıq cəmiyyət dəyişir. Deməli, mən Quranı oxuyuram, biraz sadə dildə, bəsit bir formada mən çatdırmaq istəyirəm. Mən Quran oxuyuram. Bax, bayaqları Hacı Ümmət qari Quran oxudu. Nədən oxudu? Qədir surəsindən. Biz giriş verdiyi Ramazanın 11-ci günü Şəhrur Ramadan əlləzi fihil Quran. Biz nəyi artıq çatdırırıq? Çatdırırıq ki, Quran bizim ruhumuzun səfasıdır, qidasıdır. Quranın içində bütün bərəkətlər var. Ramazan ayı bütövlükdə 30 gün ərzində bir gecədir ki, sözün sultanı gəlir. Əhya, qədir, oyaq qalma, qüdrətli bir gecə. Deməli, Allah bizi bir gecənin içində istəyir, biz bir ay onun axtarışında olaq. Deyilmi? Biz onun axtarışında olaq. Allah buyurur ki, bu bir ayın içində sən o Quranın gəlişini tapacaqsan, oyaq qalacaqsan, artıq özünü hiss eləyəcəksən. Ona görə Allah Quran-ı Kərimdə, Hira dağında Allah Rəsuluna, sonuncu Peyğəmbər Muhammed Mustafa sallallahu aleyhi və səlləm, Allahın salam və rəhməti olsun ona, Hira dağında artıq ona ilk vəhy nazil olur. İqra, indi onu mən ötürəcəm sizə bu fikri. İqra, Bismi Rabbikəlləzi xələq, səni yaradan Allahın, Rəbbinin adı ilə oxu. Özü də burada əmr formasındadır, oxu. Allah əmr edir Peyğəmbərə oxu. Ya Rabbim, ey Allahım, mən nəyi oxuyum? Sən birinci özünü oxuyacaqsan. Sən səmanı oxuyacaqsan, cisimləri oxuyacaqsan, kainatı, galaktikalarda nələr varsa ümumilikdə oxuyacaqsan. Çünki sən insansan, sən bəşəriyyətin əşrəfisən, sən oxumalısan. Çünki burada hərəkətdən söhbət gedir. İnsan əgər bir işin dalıyca gedirsə, o hərəkətdədir. Elm oxuyursa hərəkətdədir. Çörək qazanırsa hərəkətdədir. Allah buyurur ki, sən oxuyacaqsan ki, o məqamlara çatacaqsan. Elmin burada nə qədər ali olduğunu Allah bizə izah eləyir. Elə deyilmi? Elədir hacı. Ramazan ayı hacı bir də indi söhbət Bəli, çox maraqlı Ramazan yəni Allahın bəşərdən ilk dəfə danışdığı bir aydır. Yəni il dönümü deyək belə. Bəli. Bizim içərimizdən Allah Taala ən müqəddəs olanı, ən pak olanı insanlığın içərisindən birini seçdi və ona xitab elədi. İqra bismi rabbikəl-ləzi. Bu hərdə bu Ramazan ayı bu insanla, Allahın insanla o Quranı insana verdiyi il dönümünün başlanğıcıdır. Gözəl. İkincisi, siz gözəl qeyd elədiniz. Quranda Allah Taala buyurur ki, Estağfirullah, Ələm nəcəlləkə ayneyn və lisanən və şəfəteyn və hədeynəhum nəcdeyn. Mən sənədir görən göz, Allah Taala gör nə gözəl, açıq və bəyan şəkildə eləyir. Mən sənədir görən göz verdim, danışan dil, dodaq verdim, düşünən beyin verdim, 2 dənə də yol verdim. Yəni, bunun biri hidayətdir, biri zəlalətdir. Yəni, çox bəsit, açıq və gözəl bir şəkildə Allah Taala bunu bizə bəyan edir belə. Halal olsun. Və Ramazan ayda həm Qur'anın nazil olduğu aydır. Çünki biz az öncə siz də qeydlədiniz, Şəhr-ü Ramazan əlləzi unzilə fihi Qur'an. Bununla bərabər Ramazan ayı həm də bir ibadət ayıdır, oruc ibadəti də bunun içərisindədir. Yəni Allah Taala Qur'anın nazil olduğu ayda ibadəti də burada tətbiq edib. Doğru. Və çox böyük bir əzəmətli də ibadətdir.
Çünki bizim iki dənə ibadətin sonunda bir bayram namazı qılınması var. Doğrudur. Bir Ramazan ibadətin sonundadır, yəni orucun sonundadır. Bayram namazı qılır belə, bir də hac mövsümündədir. Tamamilə. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bizə bu iki ibadətin sonunda bizə müjdə verir. Və hətta hac mövsümünün sonunda verdiyi müjdə bəlli olsa da belə, Ramazan ibadətinin sonunda verdiyi müjdə qismən bəlli olsa da belə yenə tam bəlli deyil. Çünki hədisdə nə buyurulur? Hədis-i qudsidir bunu, yəni siz də bilirsiniz ki, kəlam Allahındır, söz Allahındır, Peyğəmbərimizin dilindən deyilir belə. Bir Adəm övladının bütün ibadətləri özü üçündür, illə siyam. Əhsən. Oruc istisnadır. istisnadır deyir. Gözəl. Oruc deyir, mənim üçündür və əcibi, mən onun mükafatını mən verəcəm. Yəni, ibadətlərin içərisində deyir, rəyyan qapısı olacaq, amma bir mükafat onu Allah Teala bizə onun müjdədir. Yəni, deməyim budur ki, həm Ramazan ayı, həm Quran ayıdır və Quran ayının içərisində də oruc ibadətidir. Və çox belə, yəni bunun üzərində bir işlədim, baxdım ki, yəni bu başqa-başqa aylarda da ola bilər. Məsələn, bir başqa ayda Quran nazil olsun, bir başqa ayda digər ayda Ramazan, bəli. Ramazan oruc olsun belə. Amma dərk, mahiyyət budur ki, baxırsan, görürsən ki, alimlərin rəyləri də budur, fikirləşsən ki, görürsən ki, birincisi Qurana mütəxəssisin girməsi lazımdır. Doğru. Yəni, Quran belə bir mənzərəni, bir təsadüf yaradır ki, insan bütün sosial həyatını təmin etmək üçün təbiətdən alır. Və təbiətə də bir mütəxəssisin girməsi lazımdır. Çünki hər şeyimizi təbiətdən alır. Təbiətdən nələr çıxarda biləcək, necə? Qurana da birinci məsələn, mütəxəssisin girməsi çox önəmlidir ki, mütəxəssis baxımından girəndə də və qiraət edəndə də, oxuyarkən də, tərtib edən, yəni araşdırarkən də daha çox faydası olur, daha çox da önəmli olur. Tamamilə bu baxımdan bir. İkincisi, Qur'anın Ramazan ayında, yəni Qur'an enməsi və həmən ayda da orucun tutulması, burada bir incəlik var, yəni alimlər də bizi çox gözəl belə qeyd edirlərdi ki, Peyğəmbərimiz hər Ramazan ayında Qur'anı xətm edərdi. Hər Ramazanı yəni, ayında Quranı xətm edərdi. Bəli. Yəni Cəbrail əleyhissalama təhvil verərdi. Bəli. Biz bilirik ki, yəni Quran hissə nazil olmuşdur. Yəni 23 il müddətində hissəsə və Peyğəmbərimizin hardasa 9 Ramazan orucu var. Yəni hökmlər, bunu siz də hacı gözəl bilirsiniz. Yəni hökmlər yəni birdən-birə kompleks halında yox, fitrətən, müddətən, yəni ilbə-il belə gəldi. Tədricən gəldi belə. Və hətta yəni hamımız da bilir ki, yəni Peyğəmbərimiz vida haccından qayıdandan sonra, yəni vida xutbəsi verir, yəni sonuncu ibadət azdır. Yəni bu hökmlər tədricən gələn bir haldır. Doğrudur. Və Peyğəmbərimiz Qur'anı sonuncu dəfə, 2 dəfə Cəbrail əleyhissalama təkrar xətm etmişdir. Və bu xətmdə bir Peyğəmbərimizin sünnəti əməl olaraq belə, yəni məscidlərimizdə bu günlərim oxunur, tətbiq olunur, bütün məscidlərimizi demək olar ki, Ramazan ayında xətmlər keçilir belə. Və Allah Teala istəmişdir ki, biz bu Qur'anı oxuyarkən bütün dünyavi şəhvətlərdən, yeməkdən, içməkdən, yəni insanın fikrini qarışdıra biləcək bir şeylərdən uzaq qalıb Qur'ana adaplanır. Bəli. Ona görədir ki, həm nazil olduğu ayda Qur'anın xətm olunması, Qur'ana diqqət yetirilməsi, Qur'anı daha da anlamamıza vəsilə olmaq üçün insan o maddi və mənəvi tərəfini qarışdıra biləcək bir şeylərdən uzaq durmamızı Allah Teala istəmiş. Ona görə ibadəti Qur'an nazil olan ayda, oruc ibadəti nazil olan ayda etmişdir. Və bunun sonunda bizə bir bayram namazından çıxması. Bayram ərəb dilində, siz daha da bilirsiniz, ərəb dilində gözəl, Aid kəlməsindən, Eid-ül Fitr gelir. Yəni Peyğəmbərimiz bizə bunu belə bir Eid-ül Fitr kəlməsi. Quranda da bir yerdə Eid kəlməsi keçir. Fitr, Eid kəlməsi keçir. Kəlmənin özünün mənası, lüğəti mənasına baxdıqda ədə yaudu, qayıdış deməkdir. Qayıdış deməkdir. Fitrətdən qayıdış. Bəli, biz fitrətimizə qayıdırıq. Eşq olsun, eşq olsun. Biz yəni Ramazan ayında Allah Teala bizə fürsət verir. Yəni insan belə sözü mən davamı olaraq indi deyəcəksiniz. Yəni belə mən anladım ki və bizim izləyicilərimiz də belə yəqin ki anladı ki, yəni Ramazan ayının sonunda körpə necə dünyaya gələndə məsum olacaqsa, pak olacaqsa, onun bayramını keçirir. O bayramı keçirir. Yəni günahımız yoxdur. Bəli, yəni biz yoxsa yemək-içmək başladı, da gəldi, yox bu ibadət, yox. Gözəl açıqlama verdiniz. İd qayıdışmaq məsələsi, o bayramı keçirir. Gözəl açıqlama verdiniz. Çünki biz
hac mövsümündə də elədi hacı. Siz bilirsiniz belə hac Bəli, mövsümü bəli. peyğəmbərimiz də bizə nə deyir? Belə deyir ki, deyir, yəni bu Quranla gələn yəni ibadətlər hər ikisi bizə Quranla tətbiq olunan ibadətlərdir. Peyğəmbərimizin sünnəsində yəni hac ibadətidir bu. Bəli. Yəni haca gedib Allahın və peyğəmbərin buyurduğu kimi hacı yerinə yetirdiyimiz şəkildə anadan yeni doğulmuş kimi. Bəli. Elədirmi? Bəli, tam doğrudur. Yəni anadan doğmuş, yəni o fitrətdə orada nədir? Biz pakıq. Bəli, ora qayıdırıq. Ora qayıdırıq. Burada da yenə mən samə Ramazana imanən və ihtisabən ğufirə ləhu. Kim Halal Ramazanı olsun. imanla və ihtisabla tutarsa günahları bağışlar. Bir də onu təkrarlayın. Mən qamə Ramazana. Gözəl. Gözəl. Yəni, Nə gözəl. Peyğəmbərimiz hədis şəriflədir yəni. Üç şey bilir. Mən qamə, mən samə, mən qamə leylətül gecə. Leylət. Üç dənə bizə fürsət. Yəni kim Ramazanı qamə, qalxarsa yəni. Ayağa qalxarsa. Yəni onu gecəli gündüzü ibadət edərsə. Gözəl. Doğrudur, burada gecəli gündüz deyərkən, yəni burada Peyğəmbərimiz bizə gecəni üç hissəyə bölməlidir, yəni ailənə də vaxt ayırma, dincəlmə, amma bunun əksərini ibadətdə keçirərsə. Gözəl. Mən samə, mən qamə Ramazan və mən samə Ramazan. Ramazan. Kim Ramazanı ibadətə keçirərsə və Ramazanın içərisində mən samə, oruç tutarsa, Oruç tutarsa, imanən. imanən. Hə. Ğufirə ləhu mə təqəddəmə min zəmbi, yəni. Onun keçmiş və gələcək günahları bağışlanacaq. bağışlanır və sonunda da ki, yəni Allah Taala Nə gözəl. yaratdığı bir insana və bu insana Allah Taala'nın olan sayğısıdır. Bu insana olan Allah Taala'nın dəyəridir. Şükürlər. Bu insana Allah Taala'nın verdiyi bir nətər ehtiramlanır. Allah Taala Qur'an-ı Kərimdə nə buyurur? Ya eyyuhellezine amenu. Bu həm oruc ayəsindədir, həm digər ayələrdədir. İbn Məsud Allah ondan razı olsun peyğəmbərimizin bir gözəl səhabələrindən biri idi. Gözəl, çox da gözəl Qur'an oxuyardı. Allah bütün yəni səhabələrdən Allah razı olsun peyğəmbərimizin əhl-i-beytindən sahabələr razı olsun. Çox gözəl yəni peyğəmbərimizin yanında yetişən səhabələrdən biri idi belə. Təfsirdədir ki, deyir ki, ey möminlərdir. Allah Teala ya eyyuhellezine amenu deyirsə, bunu mütləq sən diqqət et. Çünki ya burada bunun sənə bir şey qadağan var, ya da sənə bir şey bir mükafat var. Mükafat. Mükafatlı bir ibadət var burada yəni. Gözəl. Yəni bu çünki yalnız xitabən müsəlmanlara olsun. Bəli. Buna diqqət yetir. Çünki ya səni nədənsə Allah Teala qadağan edir, ya da nə isə səni Allah Teala mükafatlandırır. Siz az öncə oxudunuz burada ya eyyuhellezine amenu kutibe aleykumus-siyame kema kutibe alellezine min qabl. Bizə oruc yazılıb necə ki bizdən qabaqçılara var idi yəni. Bəli. Vacib edildiyi kimi sizlərə də vacib edildi. Bizlərə də vacib edildi. Yəni bu bir və bu ibadətin sonunda nədir peyğəmbərimiz də ki bayram namazı qılır. Bayram, bəli. Niyə? Çünki bu ibadət sizi fitrətinizə qayıdır. Əhsən. Digər ayədə deyildi: "Ya eyyuhellezine amenu istəcibu lillahi və rasulihi." Yəni peyğəmbərə və Allaha cavab verin. Bəli. O çağırdıqları zaman, dəvət etdiyi zaman, Quran bizi dəvət edir. Bəli. Nəyə izədəqakum limə yuhikum. Sizi həyat verici bir şeylə dəvət Bəli. edir. O sizə ümid verir, Ümid həyat versin, verir, bəli. yaşayış verir, tərbiyə verir. Tərbiyə verir. Ona tərəf deyir gedin. Ona tərəf gedir. Orada ümid var, orada Bəli, həyat o həyat var orada, həyat var. Gözəl. Həyat, yəni digər canlılarda da həyat var. Yeməkdir, içməkdir, ailə bağları qurmaqdır. Bu şeylər digərlərdə də var. Bəli, Yəni, nəbatətdə də var, cəmadətdə də var, heyvanatlarda da. Amma insanda bu fərqlidir. İnsanda bu fərqlidir. İnsan qazandığında gərək bərəkət olmalıdır. Mənəvi məsələdir. Mənəvi məsələsi. Bəli, mənəvi məsələ. İnsanın daxilində elə bir şeylər var ki, onu nəysə hansı bir müalicə eləmək, onu yalnız Quranla, həsəddir, Doğrudur. nifrətdir, kindir, kidurətdir, paxıllıqdır. Və yəni insanı insan olan amillər var, insanlığa gətirən bir amillər var. Yəni insanı Düşündürücüdür. əşrəf məxluq edən Düşündürücüdür. amillər var ki, bunlar nə iləsə müalicə oluna bilmir yəni. Bunların yalnız müalicəsi Quran-ı Kərimdədir. İnsan necə yaşamalıdır, insan bu sosial həyatı necə qurmalıdır, insan bu cəmiyyətdə, bu toplumda necə ünsiyyətdə olmalı, hamısı bu Quran-ı Kərimdə bunlar Bəli. bizə göstərir. Öz əksini göstərir. Bəli, doğrudur. Və bunun içərisində məsələn yenə bax, yenə qayıdırıq Ramazana qayıdırıq çünki belə bir mübarək aydıq belə. İnsana Allah Teala yəni bu ayda oruç tutmağı, yəni bir insan bir müddət az qalmaqla istər-istəməz o cəmiyyətdə olan o az təbəqəli olan insanlara qarşı şəhvət, bir mərhəmət oyanır. Çünki özü bunu keçirir. Bəli, o və hisslər, onların halını bəli, onların düşünür. O Bu hisslər, da cəmiyyətdə nədir? Cəmiyyətdə bərabərliyin, o tolerantlığın yaranmasına səbəb olan bir amillərdən biridir. Tamamilə gözəl elmi izah edirsiniz. Əslində, hörmətli qardaşım Ceyhun müəllim, insanlar bax Qurana bu cür yanaşmalıdır. İslam o stereotipləri dağıdır, cəhalət stereotiplərini. İslam cahiliyyəti elmlə sındırdı. Bəli. Yəni Allah Rəsulu
bir saadət dövrü, bir həyata bir yeni baxış bucağı gətirdi və o yəni zamanında cəhalət dönəmində övladların öldürən, qızların diri-diri bastıran və insanlara qarşı kobud rəftar edən və Allah Rəsuluna həqarətlə yanaşan, ona yetim deyən, ona sehirbaz deyən, yəni insanların düşüncələrini Allah Rəsulu tamam dəyişdi ilahi mesajla və insan artıq 3 mənəvi ehtiyacları hiss elədi. Orada rasionallıq var da, yəni ağıldır, ruhdur və bir də qəlbdir. Yəni insan hər şeyi ağılla, məntiqlə, ruhla düşünəndə artıq hiss eləyir ki, mən hardan gəldiyimi bilməliyəm. Yəni Allah məni niyə yaradım? Ümumiyyətlə, insan mərhələ olaraq 3 şeyi hər zaman sual verməlidir öz-özünə. Mən hardan gəlmişəm, hara gedəcəyəm və Allah Teala məndən nə istəyir? Yəni ölümün nə olduğunu insan düşünür, anlayır. Ona görə cahiliyyətlə təbliğat etmək olmaz. Çünki cahiliyyət olan yerdə xurafatçılıq var, mövhumatçılıq var. Amma bugün çox gözəl bir elmi izah eləyirsiniz ki, bəli, Ramazanın gözəlliyi, Ramazanın böyüklüyü budur ki, insan Quran oxumaqla həm ruhunu qidalandırır, həm də o nuru paylaşır. O nuru insanlara ötürür. Bəli, ey iman gətirənlər, Allah sizi çağırdığı zaman Allahın çağırışına cavab verin. Nə ilə cavab verin? Allah bizdən nə istəyirsə, biz də ilahi, amennə, biz iman gətirdik sənə. O bizim qəlblərimizi ruhlandırır. Lima yuhyikum. Orada sizin diriliyiniz var. Sizin həyatınız var. Nə qədər həyatda olub insanlar Ramazan zamanında, Ramazan gəldiyi zaman insanlar var, müəyyən aludəçi insanlar görmüşəm. Deyir, bir ay mən müəyyən şeylər etməyəcəm. Bu mənim real həyatımda baş verən bir hadisə. Bizim dostlarımızdan da biri danışır. Deyir, bu adam pis vərdişlərdən əl çəkmir. Ramazan gələndə dedim, mən artıq etməyəcəm. Bir ay Allahın qonağıyam. Çünki gözəl də buyurdunuz, Allahın vədəsi var, orucluq mənim ayımdır. Soumilli və ənə uczabi, əczabi, əczibi. Yəni iki formada oxumaq olar. Orucluq mənim ayımdır. Kim mənə qonaq gələrsə, onun mükafatını mən verəcəm. Səxavətli bir Allah, mərhəmətli bir Allahın qonağı olmaq nə xoşdur. Biz əl-boş gedək. O dediyiniz ki, eid var, bayram var. O bayramda Allah bizi gözəl mükafatlandıracaq. Nə istəyirik maddi, mənəvi bayramda bizə verəcək. Həmən o insan, pis vərdişli olan bir gənc, bir cavan, Ramazandan sonra mən onu həyatda gördüm, ən böyük ibadət əhlinə çevirdi. Allah onun ruhunu dəyişdi. Bəzi adamlar var, sual verirlər, yeri gəlmişcə biz ona da cavab verəcəyik və çox gözəl bir giriş vermişsiniz. O məsələyə biz elə qaydacıq, mövzular çoxdur. Bəzən mənim sualıma, mənə sual verirlər, sualda mən ikrahla cavab verirəm. Biz bu il oruç tutduq. Allah qəbul etsin deyirəm. Amma namaz qılmırıq. Görəsən bizim orucumuz batil olar ya yox. Bilirsiniz necədir. Buradan canlı hər kəs eşitsin və yəqin ki, o sual verənlər də bizi buradan canlı izləyirlər. Biz eyni zamanda da imsak zamanında da biz çıxışlarımızı edirik. Hər gün Ramazan boyunca 17:30-dan başlayaraq iftar zamanı və iftardan sonra 7-də axşam bitiririk və səhər çağı da insanlar bizdən eşidə bilmədiyi, qulaq asa bilmədiyi səhər imsak zamanında qulaq asa bilirlər. Mən deyirəm ki, xoş sənin halva ki, oruç tutursan. Oruç tutan insan, onun qəlbində bir rəhmət var. Onun qəlbində bir Allaha olan sevgi var, eşq var. İslam nədir? Din nədir? Din illəl hubb. Sevgidən başqa bir şey deyil. Elə deyilmi? Din insanları qorxuzmamalıdır, insanları təşvişə salmamalıdır. Əgər mənim Ramazanım Ramazandırsa, o orucu tuturamsa, deməli, İslamın o fundamental, özəl dəyərlərinin birini mən əməl eləyirəm. Yəni, mən oruç tuturam. Allah sənin rəyvədir, sonra namazın, məhəbbətin salacaq. Sən bunu edirsən də burada bir girişdir. Amma Peyğəmbər buyurur ki, qiyamət günü elə insanlar var ki, onların oxuduqlarından da heç bir səmərə ola bilməz. Yəni, Quran oxuyar, Quran onun ruhuna
təsir eləyə bilməz. Nə qədər insanlar olubdur ki, onlar günahla düşünüblər, bir dənə ayə Quranda, Ramazanda insanın ruhunu dəyişib. Hətta tarixdə mən oxudum, deyir, oğru var idi, bir gənc oğru idi, işi peşəsi onun bunun evinə girib soyğunçuluqla məşğul idi. Gecə düşünür ki, Ramazan zamanıdır, yoxdur, 11 ay günah eləmişəm də, bir Ramazanda da girim bir evə. Adətən bilirsiniz ki, Ramazanda insanların çoxu yatmır, Quran oxuyur, hətta biz özümüzdən bunu görürük. Hətta mən çox insanları görürəm ki, səhərə qədər Quran oxuyur, dua eləyir. Bu çox önəmli bir nöqtədir. Həmin bu oğru da evlərin birinə girir, evə daxil olanda görür ki, bir ayə oxunur. Ələm ya'ləm bi ənəllâhe yərə. Tərcüməsi nədir? Yəni, sənin etdiyin əməllərdən məgər Allah qəflətdədirmi? Allah görmürmü sənin etdiyin əməlləri? Bu ayəni oxuyanda bu dəhşətə gəlir ki, ey Rəbbim, mən sənin ayında bu ayə elə bir sanki məni gözləyirmişlər ki, Allah məni görür. Nə olsun məni bu insanlar görmür? Ola bilər yatsınlar, ola bilər yuxuda olsunlar. Amma məni görən Allah və Rəbbimdir. Allah üçün gecə-gündüz yoxdur ki. Allah ki, yatmaz. Bunu deyəndən sonra kör peşman, heç bir soyğunçuluq eləmir. Yenə də həmən daxil olduğu yerdən, ya evdən, ya pəncərədən çıxır, səhəri günü gəlir, tövbə edir, həmən o gənc abidə çevrilir. Bişri Həzrətləri. Bəli. İmam Hüseyin, Allah dostlarının olan Bişri Həzrətləri. Bişri, bəli. Bəli. Deməli, tövbə eləyir. Bəli, bir Quranın yerə düşməsindən, qalxızmasından, təmizləməsindən, hörmət göstərməsindən, Allah Teala da yəni sən mənim Quranımı belə ucaltdın. Ucaltdın, bəli. Bu çox böyük bir istiqamətdir. Yəni, bugün biz Qurana həm elmi yanaşmalıyıq, həm mənəvi yanaşmalıyıq, həm də insani baxımdan yanaşmalıyıq. Mən Quranın elmi ecazlarını biz hər zaman müzakirələrimizdə, iclaslarda, görüşlərimizdə arada söhbətlərimiz olur. Bəzi insanlar Quran deyəndə deyir ki, Quran ümumiyyətlə yeri gəlmişkən mövzu Qurandır. Quran 3 zamanın, 3 dövrün əhatəsidir. Yəni 3 dövrə, 3 əsrə, zamanlara, belə deyək, işarə eləyir. Keçmiş, gələcək və indiki zaman. Yəni Quran keçmişə aid deyil. Quran indikiyə də aid deyil zamana və gələcək. Quran 3 dövrləri, zamanları, əsrləri, bütün əsrləri ihtiva edir. Təsəvvür eləyin ki, bu günə qədər dünya elmi, bunu mən açıq altın cızaraq qeyd eləyirəm. Yəni, onun mübahisələr də mümkündür ki, bu barədə elmi diskussiyalar eləyək. Bu günə qədər dünyada nə qədər araşdırmalar, dünya elmi, nailiyyətlər əldə etmişsə, bu günə qədər 7-ci əsrdə Allah Teala onu Quran-ı Kərimdə buyurmuşdu. Bəli. Bax, 20-ci əsrdə olan kəşflər hamısı Qurandan götürülüb. Misal üçün, ola bilər bizim izləyicilərdən biri deyə bilər, bir misal gətirin. Misal üçün mən deyə bilərəm. Dünya şöhrətli, ana bətnində, eyni zamanda dünya şöhrətli bir biyoloq olub, biyoloq. Maris Bucay. Quranı əsaslandırır elmlə və kəşf eləyir. Qurandan bir neçə ayələri müasir öz zamanına uyğun elmi izahlarını verir və onu dəvət edirlər, Nobel mükafatı alır. Deməli, Maris Bucay biyoloq olur və bu mükafatı alır, Nobel mükafatıdır, bilirsiniz, hər adama verilmir. Bilirsiniz nə deyir, o alandan sonra deyir, kaşçılar deyirlər bəzən, 20 il bundan öncə Quranla mən tanış olaydım. Kaş ki, mən Quranı 20 il bundan əvvəl biləydim və mən o nailiyyəti əldə etmək üçün 20 il bundan öncə o mükafatı, mən Nobel mükafatını alardım. Deməli, bu Quran-ı Kərimin möcüzələrindən biri budur ki, Quran-ı Kərim bizə elmi yanaşmanı öyrədir, insanı dəyərləri öyrədir, insanın mədəniyyətini.
Baxın, Quran gəlməsəydi, təsəvvür eləyin, ilahi vəhy gəlməsəydi, cəmiyyət nə gündə olardı? Hacı, o sizin sözünüzə qüvvət, bu belə deyək, 20-ci əsrin o texnologiyasının inkişafı müəyyən bir şeyləri göstərməzin nəticəsindədir ki, Bəli. 14 əsr bundan qabaq deyilən həm Quran-ı Kərimdə də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədislərində öz əksini tapan bu son 50 ilin, belə deyək, 100 ilin belə götürüb elmi texnologiyası bunları açılır. Bunun səbəbindədir ki, müsəlmanların da artımı, yəni statistikalar da bunu göstərir ki, məsələn, keçən əsrin 50-ci illərinə qədər müsəlmanların sayı nə qədər idisə, bu 50 il ərzində, yəni 14 əsr olan bir müsəlmanların sayı bu 50 il ərzində artıbdır. Yəni. Bu da nəyin səbəbindədir? Bu elmi kəşflər, yəni insanlar bunlardan tanış olurlar, baxırlar. Bu uzi aparatı deyilən belə bir şeylər var. Bəli. Bu son bir 50-100 ilin yəni istehsalı deyil. İcad ediblər. Bəli, icad ediblər. Amma Peyğəmbərimiz Quran-ı Kərim və Peyğəmbərimiz nə deyir ki, insan ana bətnində 3 etap keçirir. 40 gün, 40 gün etaplar keçirir. Nütfə alınmasında da, laxta qan alınmasında, ondan sonra 120 gündən sonra ruh verilməsində. Yəni bu elmi işdir, bəli. Bunun nəticəsindədir ki, yəni bunlar, yəni bunu insanların İslam'a gəlməsi, çoxalması, yəni bu elmi yanaşmaların nəticəsi. Çox gözəl. Bir də siz gözəl söhbətlərin əsasına toxundunuz burada. Bir şey də yəni çatdırmaq istədiyim budur ki, yəni bizim xalqımıza, ümmətimizə Allah Taala bizə Quran-ı Kərimdə deyir ki, yəqinlik gələnə qədər ibadət edin. Yəqinlik gələnə qədər. Yəqinlik gələnə, hətta məiyyəti yəqinə ibadət edin deyir burada. Yəqinlik, bütün təfsir alimləri yəqinliyi ölüm kimi qələmə verilir. Yəni sənə ölüm gələnə qədər ibadət edə deyir. Bu həqiqətən də belədir yəni. Çünki bizim insanın o qədərində yazılan nə varsa onu biz bilmirik. Bir dənə ölüm bizə bildirilir. Bir dənə ölüm bilir ki, öləcəyik. Doğrudur. Amma hansı yaşda nə olacaq? Məsələn, bizim evlənməyimizdir, neçə övlad olacağımızdır, hansı yaşda rəhmətə gedəcəyimizdir. Yəni bu yaşadığımız müddət ərzində bizim o enişli yoxuşlarımız nə olacaq? Var, bunlar yazılıbdır. Bəli, yazılıb. Amma biz bunu bilmirik. Bəli, o qədərdir. Biz o qədərdir. Yəni o qədərdə nə varsa biz onu bilirik. Amma qədərdə bir dənə şey var ki, biz öləcəyik. Onu bilirik və görürük, görə də gəlib belə. O məlumdur. Və Allah Taala da bizə deyir ki, o yəqinlik gələnə qədər ibadət edin. Bax, yəqinliyi bizə deyir və ibadəti də qaşıdır. Və ibadətdə məsəl üçün bu Ramazan ayı və digərlər. Yəni bizə nəyə ibadət edin deyir belə. Çünki bu ibadətlər o yəqinlik gələcək, sən buna arxain ol, sən buna. Amma sənin ki, o yəqinlik gələnə qədər ki, yaşadıqların bir müddətlər və ortada o yaşadığın bir oranı təmizləyir. Orada ola bilər ki, Quran-ı Kərimdə Allah Teala deyir ki, Estağfirullah, xuliqal insana daifən. Yəni insan yaradılış baxımından zəifdir. Amma insan ağlı nəticəsində dağı yerindən oynadır. İnsan ağlı nəticəsində kosmosa qalxır. Deməli, ruhla cism əgər birləşərsə, istənilən mərtəbəyə qalxa bilər. Amma yenə buna baxmayaraq Allah Teala deyir ki, zəif məxluqdur. Niyə? Çünki insan hər zaman öğütə, nəsihətə, kəramətə ehtiyacı var. Tamamilə doğrudur, ehtiyacı var. Şeytan bunu yoldan azdıra bilər. İnsanın hirsi bunu yoldan azdıra bilər. İnsanın həsədi bunu yoldan azdıra bilər. İnsanın içərisində olan paxıllıq bunu yoldan azdıra bilər. Ego bunu yoldan azdıra bilər. Məsələn, Ramazan ayında o az qalmaq nəticəsində insan öz iradəsinə nə qədər sahib olduğunu, iradə sahibi olduğunu bilərək Allahın halal buyurduğu nemətlərdən çəkinirsə, insan nə qədər iradə sahibi olduğunu, nə qədər güclü iradə sahibi olduğunu göstərən bir amillərdən biridir. Tam razıyam. Və ibadəti də edin Allah Teala, yəni o yəqinlik sənə gələcək, sən o yəqinliyə gedəcəksən. O yəqinlik indi 50 il olar, 100 il olar. Allah Teala hər bir yəni xalqımıza o yazmış olduğu ömür Allaha, peyğəmbərə, valideynlərə, o əhl-i beytə uyğun yaşamağı nəsib eləsin belə. Amin. Amma ortada ola bilər ki, o büdrələrimiz ola bilər. Və yaxud da ki, o bizə olan nemətlərin çoxluğundan başımız gicəllənə bilər, hər hansı bir şeylər edə bilər. O da olur. İnsan, məsələn, varlı dövlət ola bilər, birdən Allah Teala ona nemət veribdir, məsəl üçün. Bunların nəticəsində bir addımlar ata bilər, səhv addımlar. O ibadətlər səni o yəqinliyə gələnə qədər səni orada tərəzləyəcək, tənzimləyəcək, təmizləyəcək, günahlarımız payı. Biz Ramazanda gözəl bir şey var, Ramazanın sonunda biz fitr sədəqəsi veririk. Bəli, fitr sədəqəsi. Fitr sədəqəsi. O nəyin sədəqəsidir? Canın sədəqəsidir. Canın sədəqəsi. Bəli, illik canımızın sədəqəsi və fitrəsi verilir, fitrə zəkatı. Bu can daha, bu can ola bilər ki, hansısa bir
xətalar ola bilər, Bəli. üzləşə bilər. Və hətta görün Allah Teala deyir ki, bu Ramazanda da deyir. Allah Teala'nın insanlara verdiyi bu möhlət, Sübhanallah, gör nə qədər, yəni ola bilər sən bu ayı tutmusan, bu ayda yenə ola bilər nəsə bir xətanın ola bilər, olubsa da belə, yenə onun sonunda o fitir sədəqəsindən təmizləməsini. Bəli. Allah bizi hər zaman təmizləmək istəyir və çox gözəl də qeyd elədiniz. Hələ o təmizlikdən danışarkən bir dənə də bir Ramazanın 11-ci günün duasını oxuyaq, qəlbimiz də biraz təmizlənsin. Nə gözəl, nə gözəl. Çox da gözəl də danışırsınız. Allah Özdə razı olsun. rəvan, ardıcıllıq. Buna görə təşəkkür edirəm. Sağ olun, Allah razı Həqiqətən olsun. adam saatlarla danışsa doymaz. Artıq bazar günüdür. Ramazan ayının 11-i 1 martdır. Bugün inşallah Bakı vaxtı ilə 18:47 iftar bu günləri 45-dir. Bugün 18:45-də iftar zamanıdır Bakı vaxtı ilə. Allah Teala bütün ibadətlərimizi, itaətlərimizi, tutduğumuz orucları qəbul etsin. Sabahları bazar ertəsi 12 Ramazan 2 Mart imsak vaxtı 05:47-yə təsadüf edir. Yəni burada biz yenə hər zaman deyirəm, baxın bunu mən yenə də göstərirəm. Cədvəllər çoxdur. Qafqaz Müsəlmanları İdarəsi və eyni zamanda Şamaxı Astrofizika Rəsədxanasının verdiyi məlumatlar əsasında bu cədvəllər hazırlanıb. Eyni zamanda da bizim dəyərli Ceyhun müəllim də Qazilər Şurasının üzvü olaraq iştirak etmişik və bu qərarı verilib bir ay Ramazan boyunca sizin inşallah xidmətinizdə olacağıq. İmsak vaxtı bir daha qeyd edirəm 05:47. Dişləriniz, fırçalanma, bütün bu yemək içməkdə məhrum oluruq, niyyətimizi təzəliyirik. Artıq Allahım sənə xatir oruç tuturam. Sabah da inşallah, bəli, artıq da titrlərdə də gedir, görə bilərsiniz əziz dostlar. Ramazan ayının 11-ci gününün duasını oxuya yenə də Ceyhun müəllimlə bir maraqlı mövzu ətrafında müzakirə edirik və bir ayənin insan ruhunun necə dəyişməsi ilə bağlı, maraqlı, tük ürpədici, insanın diqqətini cəlb edən bir ibrətlik hekayə danışacağım sizə və sonra mənim dəyərli qonağım, əzizim fikirlərə müdaxilə edəcək. Gəlin bugün Ramazanın 11-ci günün duasını oxuyaq, ondan sonra hələ vaxtımız var, amma elə sürətlə gəlir, keçir, adam da bilmir. Həmd olsun aləmlərin Rəbbinə, bu da aləmlərin Rəbbinə şükür ki, Ramazanın tam doğru qeyd edirsiniz ki, bərəkətidir. Bismillahirrahmanirrahim. Allahümme habbib ileyye fihil ihsan ve kerrih ileyye fihil fusuqa vel isyan ve harrim aleyye fihis sakhata ven niran bi'avnika ya gıyâthel müstəğîthîn. Allahım, ey mənim Rəbbim, bu gündə yaxşılığı, gözəlliyi mənə sevdir. Pisliyi və itaətsizliyi mənə nifrətli et. Qəzəbini və cəhənnəm atəşini mənə haram et. Ey kömək istəyənlərin köməyi olan Allah, bizlərə də yardımcı ol. İlahi, çətinliklərimizi asanlaşdır, sıxıntılarımızı aradan götür. Ömrümüzə, ölkəmizə, məmləkətimizə, hər kəs bizdən dua istəyib onlara rəhmət, gözəllik, neymət nəsib elə. Amin, amin, amin ya Rəbbəl aləmin. Biz də aminlərə qoşuluruq və minlərlə, milyonlarla insanlar amin deyərsə, Allah Teala bəlaları götürər, Ramazanımız gözəl olar, dünyamız yaxşı olar. Allah Teala hər zaman dünyamızı işıqlı və xeyirli etsin inşallah. Ceyhun müəllim danışa-danışa mənim bir gəncin bir 9 yaşında,
10 yaşında təqribən bir gəncin tarixçəsi yadıma düşdü. O gənc ki, böyük bir hafizin, böyük bir qarinin oğlu idi. Yeganə bir oğlu var idi, yeganə bir oğlu var. Ümid yeri, inam yeri. Ata illərlə dərs deyir Əbu Bəkir Vərraqi. Məşhur bir adam, Misirli. Əbu Bəkir Vərraqi. Dərslər deyir, onlarla, yüzlərlə şagirdlər yetişdirir, tələbələr hazırlayır. Günlərin bir günü oğlu gəlir, atasını deyir, atacan, olar bir xahiş edim, buyur oğlum. Ata, lütfən səndən xahiş edirəm, mənə də Quranın tərtilin, təcvid qaydalarını öyrət. Yəni, hər ərəb Quran oxuya bilməz ki, çünki siz illərlə müəllim olmuşsunuz, ərəb dilindən dərs demişsiniz və bunun morfologiyasını, sintaksini bilən bir adamsınız. Ona görə mən deyirəm, yəni hər ərəb Quran oxuya bilər, amma onun dərinliyini qrammatik baxımdan, təcvid qaydalarından, uslublarını bilə bilməz. Belə olan halda atası deyir ki, heç bir narahatçılıq yox, mən səni ilə məşğul olacağam o təcvid qaydalarına. Gəlir Quranda bir ayədə dayanır. Müzzəmmil surəsidir, səhv eləmirəmsə. فَكَيْفَ تَتَّقُونَ إِنْ كَفَرْتُمْ يَوْمًا يَجْعَلُ الْوِلْدَانَ شِيبًا. Bax belədir. فَكَيْفَ تَتَّقُونَ إِنْ كَفَرْتُمْ يَوْمًا يَجْعَلُ الْوِلْدَانَ شِيبًا. Bu ayədə dayanır. Subhanallah. Uşağın günü-gündən halı dəyişir. Tərcüməsi bilirsin nədir? Bu qiyamət gününə işarədir. Elə isə əgər küfr etmiş olsanız, nankör olmuş olsanız, uşaqları ağ saçlı qocalara döndərəcək gündən özünüzü necə qurtaracaqsınız? Yəni, qiyamət günündə İsrafilin suru çalınanda uşaqların o surun səsindən saçları, yaşlı bir adamların saçları kimi bəmbəyaz olacaq. Ağappaq olacaq o səsdən. Sabahsı gün ardın davam etmək istəmirəm. Əbu Bəkir Vərraqi deyir ki, ömür yoldaşına, nəsə bu uşağa bir şey olub. Uşaq, bir xəstəlik varmı yəqin ki, bu uşaqda? Deyir, valla, neçə günlərdə artıq çörək yeməyi də kəsib. Ancaq su içir. Ancaq su içir. Ata çox narahatdır. Dərslərini saxlayır, övladı ilə məşğul olur. Oğul, səni narahat edən nədir? Dinmir. Gecənin bir yarısında gəlir oğlunu yoxlamağa, görür dodaqların altında zümzümə eləyir bu ayəni. فَكَيْفَ تَتَّقُونَ إِنْ كَفَرْتُمْ يَوْمًا يَجْعَلُ الْوِلْدَانَ شِيبًا. Çox narahat olur və ömür yoldaşına deyir ki, uşaq mənəvi, ruhu, halı deyəsən özündə deyil. Çox keçmir, uşaq dünyasını dəyişir. Uşaq dünyasını dəyişir. Ata gəlib övladını dəfn edir və özün salır övladının qəbrinin üstünə elə bir söz deyir. Deyir, oğul, bilirəm səni bu ayı öldürdü. Bilirəm, o ayənin mənəvi təsirinə girdin, sən öldürdü. Amma 40 ildir mən dərs deyirəm, tələbələr yetişdirdim, böyük hafizlər yetişdirdim, amma Quran mənim hələ ruhuma təsir eləməyib. Bir ayə sənin ruhuna təsir elədi, səni dəyişdirdi. Həqiqətən, bugün Quran-ı Kərim Taha surəsinin 124-cü ayəsində Allah bariz şəkildə buyurur: وَمَنْ أَعْرَزَ عَنْ ذِكْرِي فَإِنَّ لَهُ مَعِيشَةً دَنْكَا وَنَحْشُرُهُ يَوْمَ الْقِيَامَةِ أَعْمَى. Çox maraqlı bir dənə ayədir. Kim mənim zikrimi,
Kim mənim zikrimdən, Allahı zikr etməkdən söhbət edir, Allahın ayətlərindən söhbət edir, kim mənim zikrimdən üz döndərsə, imtina etsə, onun həyatı daralacaq. Bu Qurandır, bu hədis deyil. Əgər hədis olsa, deyərik bunun mənbəsini bizə göstərin. Taha surəsi 124. Kim Allahın zikrindən dayansa, onun həyatı darlaşacaq. Nə qədər gözəl də olsa dayanacaq, inkişaf eləməyəcək və Allah qiyamət günündə onu kör vəziyyətində gətirəcək. Hətta qiyamət günündə deyəcək, ey mənim Rəbbim, axı dünyada mənim gözüm görürdü. Hacı, bu çox gözəl danışdınız, çox gözəl də qeyd elədiniz. O ayəyə toxunmaq məsələsi. Siz məni danışdırırsınız da, mən danışıram, əlhamdülillah. Təşəkkür edirəm biz, sizə. yəni mən tamaşaçılarımıza, yəni cəmaatımıza, xalqıma belə bir müraciətdə eləmək istərdim ki, yəni sizin bu ayəyə təsir olur. Hamımız yuxu görmüşük, yəni. Mən cəmaata müraciət edirəm. Yəni onlar bir düşünsünlər, yəni bizim bu söhbətimiz əsasında bir özlərində belə bir düşünsünlər ki, məsələn, rəhmətə gedənləri Allah rəhmətə gedənlərimizin hamısının günahlarını əfv eyləsin. Allah Taala'dan təmənna edirəm. Amin, amin, amin. Allah bütün hərcəm Məhəmməd ümmətinin rəhmətə gedənləri əfv eyləsin. Günahlarını əfv eyləsin. Xeyr əməllərini ziyadə eyləsin. Amin. Bir müraciət etmək istərdim. Yəni hamı yuxu görübdür. Bəli. Biz valideynlərimizi aparmışıq, torpaqlamışıq. Öz əlimizlə dəfn eləmişik. Amma yuxuda görürsən ki, sənlə danışır. Demək ki, axirət var. Mütləq, mütləq. Demək ki, bir həyat var. Hacı. Bu önəmli deyil səndən orada nə, amma sən onu görürsən. Elə bir adam da yoxdur ki, yuxu görməsin. Ceyhun müəllim, inanın, elə bil biz bu məsələni biz sanki danışmışıq, amma indi birinci dəfədir biz bunu danışırıq. Şəxsən mənim atam rəhmətə gedəndə, Allah bütün ölənlərə rəhmət etsin. Mən atamın ayrılığından sonra təbii ki, övlad-ata münasibətləri var da. Narahat olurdum. İndi əlimdən nə gəlir? Quran oxumaq, Yasin oxumaq, dua etmək. 40 mərasimi olmamışdı. Siz danışanda mənim dərhal yadıma gəldi. 40 mərasimi olmamışdı. Mən cümə axşamından, cümə gününə keçən gecə biraz gec durdum namaza. Elə bil namazdan bir 10 dəqiqə, 15 dəqiqə sonra, azandan sonra oyandım. Yorğun idim. Namazımı qıldım, yenə də yatdım. Yuxuda atamı gördüm. Bax, o reallıq. Yuxu ölümdən qardaşdır da, belə bir hədis də var. Ən-nəvm əxul mevt. Bəli, bəli. Gördüm atam bir çayın ətrafında oturub gəldim, adını deyirdim ona. Dedim, necəsən? Gördüm, mənə tərəf baxmır. Əlimi kürəyinə vurdum. Dedim, niyə küsümsən məndən? Dedi, küsümüşəm. Dedim, niyə küsümsən? Dedi, oğul, hər cümə axşamı mənim qonşularıma, biz tanış olmuşuq orada müxtəlif adamlarla, hərəsinə pay gəlir. Biri oğlu, biri qardaşı, biri kimsə pay göndərdi. Amma mən deyirdim ki, mənim bu qədər oğlum var, falan var. Mən o pay gəlməyəndə gözüm hələ qapıda qaldı. Axı, onlar mənə öz paylarından azuqə verdilər. Mən narahatam və sanki bu yuxu məni oyatdı. İnanın, Ramazandır, dilim oruc. Cümə axşamı. Cümə günü oldu artıq, cümə axşamından cümə günü. Təsəvvür edin, mən dərhal durdum, dəstəmaz aldım, Yasin oxudum və özümü çox narahat hiss edirdim yenə həmən günü. Yenə də mürgülədim, yatdım, eyni halı gördüm. Gördüm, atam oradan su götürür, mənim üzümə atır. Dedi, çox böyük hədiyyə gəldi mənə, paylarını da verdim, borclarımı da verdim filan. İnan ki, bax, danışa-danışa mənim sanki ruhum tamam dəyişir. Azı bilirsiniz də, Peyğəmbərimizin sallallahu aleyhi ve səlləmin birinci, dördüncü günlər oruç tutmaq, sünnət oruçlar. Bəli, hədis var, bəli, var idi. 11-ci günüdür ki, mən doğulmuşam, 4-cü ildir ki, ruhlar dirgəlir. Bəli, gözəl. Yəni, o ruhların... Cümə axşamı xüsusilə ruhların azad olunan vaxtlardır ki, azad olunan vaxtlardır. Evə gəlir, görün mənə övladım necə yad eləyir, mənim ona görə doğmam. Peyğəmbərimiz deyir ki, məsələn, birinci, dördüncü günləri oruç tutmağı bir sünnət əməl olaraq ödürür. Bəli.
və ağzı oruçlunun duası qəbul olunduğundan dolayıdır ki, çünki biz bilirik, yəni bir neçə adamın duaları, yəni o duaları almalısan. Onlardan biri valideynlərin duasıdır. Mütləq. Peyğəmbər və Əhl-i Beyt, əməli salih övliyaların duasıdır. Mütləq. Yetimin duasıdır, məzlumun duasıdır, ağzı oruçlunun duası. Burada yəni almalısan deyər ki, yəni valideynlərin xidmətində olmalısan. Bəli. Həm dirikən, həm də ölərkən. Borc deyib, borc Borc, vəzifədir. yəni, Nə edəcəksənsə o sənə qaydacaqda bumerangdır. Bəli, özü burada atadan ananın özəlliklə gələcəkdir belə. Və çox önəmli də bir hədislərdə belə bir şey gəlir, yəni bir açıqlama gəlir. Sağdırsa deyir valideynlər, ananın xidmətində dayanıb, atanın buyurduqlarını yerinə yetir. Ananın xidmətində dayanır. Çünki ananın əziyyəti çoxdur. Çoxdur. Bunu biz bilirik ki, bəli, anadır. Duada deyir ki, atanın duasını deyir özəlliklə al. Çünki deyir, ana zaten səndən duadadır deyir. Ana gecə gündüz sənə dua edir. Anan sənin ağzından deyir, düşmürsən. Ana hər də olsa dua edir. Amma deyir, atanın da duasını almaq məsələsi. Çox önəmli xüsusiyyətlər ondur. Yəni, bunların duasını almaq. Yetim kimdir? Yetim atası olmayan körpə uşaqdır yetimlərə. Sən yetimi bir başını sağallasan. Bir dənə başını çək, qəlbini al. Yetim bir qəlbini alsan, könlünü alsan. Bir məzlum bir yolda qalan kim nəsə, ona bir köməklik göstərsən, dayaq olsan, dəstək olsan. Bilirsin nə qədər böyük savabdır bunlar. Bəli, bunlar. Bir də ağzı oruclu olanın belə. Ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm 4-cü günü, yəni cümə axşamı günü o dualarda valideynləri xatır. Çünki biz, yəni Rəsulullahdan bizə ən örnək gələn nədir? Valideynlərimizə ehtiram. 3 şey deyir. Birisi də hədisdə belədir ki, öləndən sonra bütün qapılar bağlanır. 3 şey qarşı. Onun da biri əməli salih. Əməli salihdir. Nə edəcəksənsə o savab yazılacaq. Yəni biz atamız, anamız, valideynlər gedəndə biz ancaq onlara dua edə bilərik. Vallahi belədir. Bir var duanın başqa günləri var. Bir də ağzı oruçlu olanın duası var belə. Cəbir müəllim, təsəvvür eləyin, yəni mövzələ Qurandır. Quranın içindən danışırıq. Çünki Quranın içində də Loqman surəsində valideynlərə itaat etmək önəmlidir. İsra surəsi, Loqman surəsi. Əl-İsra və Loqman, bəli. Bu iki surədə xüsusi önəmli yer var. İki dənə əmr var orada. Bəli. Allaha ibadət edin və valideynlərə itaat edin. Çox maraqlıdır. Bir dənə ayədə iki əmr var. Allaha itaat, Allaha itaat, ibadət, valideynlərə itaat edin. Bəli. Allah Rəsulü, hansı ki Quran-ı Kərim ona vəhy vasitəsilə gəlib, Əbva çölündə sahabələrlə gedir, istiqamətini dəyişir Allah Rəsulü. İmam Əli də yanında olur, dostlar da yanında olur. Kərrəməllah vəli. Bəli. Gəlir bir qəbrin yanında dayanır, hönkür-hönkür ağlayır. İmam Əli deyir, canım sənə fəda olsun, ey Allah Rəsulü, niyə belə ağlayırsan? Sənin ağlamağın bizi də narahat eləyir. Allah Rəsulü gözünün yaşını silərək dedi, yəni bilirsən bu qəbir kimin qəbridir? Bu mənim anamın qəbridir. Sonra ah çəkir belə bir söz deyir. Ey Əli, kaş ki mənim anam sağ olaydı. Mən müstəhəbbin namazın üstündə olaydım. Anam məni çağırıydı, ey Muhammed, ey Muhammed, ey Muhammed. Mən namazı kəsərdim, müstəhəbbi namazı kəsərdim. Can deyərdim ana. Çünki namazın qəzası var. Amma ananın qırılan qəlbinin qəzası yox. Ona görə analar müqəddəsdir. Bunu bizə Quran öyrədib. Əl-Furqan 30'da Allah buyurur ki: "Vaqaler Rasul ya Rabbi inne kavmi ittehadu hadal Kur'an mehcura." Metruka demra, mehcura. Əl-Furqan 30. Peyğəmbər qiyamətdə də deyəcək: "Ey Rəbbim, həqiqətən qövmüm bu Qur'anı tərk etdi, buraxdı." Əgər biz Qur'anı oxuyanda düşünsək ki, bunun mənaları mənim həyatıma nə qədər faydadır. Biz hər zaman övladlarımızı ər evinə göndərəndə və yaxud övladlarımızı bir hərbi xidmətinə gedəndə biz bunu dədə-babadan görmüşük.
Quran-ı Kərimin altından keçirdərdilər. İndi də var. Bəli. Bu davam eləyəcək çünki bu bizim Adət, bəli. əqidəmizdir, Bəli. adətimizdir, ənənərimizdir. Quran-ı Kərim, bax bu Quran-ı Kərimin altından keçirdərdilər. Tutardılar belə, altından keçirdərdilər. Amma mən nə deyirəm? Bu mənim subyektiv fikrimdir. Mən deyirəm ki, övladlarımızı səfərə getdiyi zaman, hərbiyə getdiyi zaman, ər evinə getdiyi zaman çox gözəldir Quranın altından keçirmək. Amma deyərdim, bunu içindən də keçirdək. Nədir bu içindən keçirmək? Yəni, bunu anlasınlar. İndi şükürlər olsun Allaha, stolüstü masamızda, stolumuzun üstündə Quran-ı Kərim var, öz dilimizdə. Hacı, mənə elə gəlir ki, mən, yəni sizin o subyektiv fikrinizə gəlir, üzr istəməm də, biz Çar Rusiyası devri, yəni Bolşevik Rusiyası devri yaşamışıq. O Quran əlimizdə olmayıb, bilməmişik. Amma yenə buna bərabər onu itirməmişik. Etiqadımız olub. Etiqadımız olub belə. Yəni. İçini bilməyək, yəni öyrənməyə qoymuyublar bizi, onu oxumağa qoymuyublar bizi, əlimizdən alıblar. Amma yenə xalq onu içini bilməsə də belə, yenə onu belə bir insanımıza, övladlarımıza təqdim edib, yəni öpüb gözlərinin üstünə qoyurlar. Amma böyündən sonra inşallah yəni bunu, mən sizin sözdə belə bir qüvvətlə belə onu içərisinə deyərkən, mən yenə tamaşaçılarımıza xitab edərdim ki, gözəl bir surəyə toxundu, Loğman surəsini. Loğman surəsinin 14, 15, 16, 17-ci, 18-ci ayələrini belə bir yazıb, belə evdə belə, hər bir evində belə, hətta qız köçərkən də, oğlu evləndirərkən də belə, orada bir düstur olaraq, o 15-dən başlayıb, 14-dən başlayıb, maddələr olaraq. Bəli, maddə, çünki orada ailə-övlət münasibətləri, valideyn münasibətləri, insan ümumiyyətlə nə olmalıdır, sosial həyatda necə olmalıdır, çox qısa, lakanik, yığcam şəkildə belə bir şey var. Hətta yəni belə səsin belə artmasını, yəni yüksək səslə danışma, loğu olaraq, yəni təkəbbür olaraq yerimə, bunlara qədər belə detalları ilə bir səhvədir, Quranın bir səhvə ayəsidir belə. Önəmli olan, yəni orada bir çox, yəni bunu bir düstur olaraq belə bir evlərində belə, yəni gəlini köçərkən, gətirərkən də belə, onu bir belə bir ramka hərfinin şəklində salıb belə hədiyyə etsələr və onu bir hər gün bir çıxanda da, gedən baxanda da belə, yəni xalqımıza tövsiyə edən gün belə baxardı. Çox gözəl tövsiyədir, əlbəttə. Adətən biz Quran oxuyanda düşünürük ki, biz Quranı oxuyuruq da. Amma əksinə və yaxud əslinə Quran bizi oxuyur. Biz Quran oxumuruq. Biz oruç tuturuq. Ya oruc bizi tutur. Bəli. Biz orucu tuturuq, amma oruc bizi tutur. Günahdan tutur, oğurluqdan tutur, xəyanətdən tutur, göz xəyanətindən, qulaq xəyanətindən. Biz Quran oxuyanda Quranı oxuyuruq, amma əslində Quran bizi oxuyur. Nədən? Bizim qorxularımızı, səhvlərimizi, ümidlərimizi bizə anladır. Bizə qaytarır. Allah Teala buyurur ki, Quranda sən nə qədər günah etmiş olsan da belə ümidin kəsilməməlidir. Lə təqnətin min rəhmətillah. İnnəllah yəğfiru zunubə cəmi'a. Sən ümidini qırmayacaqsan. O səni bağışlayacaq, o sənə mərhəmət göstərəcək, o səni sevəcək. Amma bugün biz ümidlərimizi əgər qırmış olsaq, həyatda bitərik, həyatda məhv olarıq. Cənnəti adında bir şairdir, təxəllüs daha doğrusu cənnətidir. Quranla bağlı gözəl bir beyt yazıb, danışa-danışa bu yadıma düşdü. Təxəllüs olaraq cənnətidir, oğluna tövsiyə eləyir. İndi hər valideyn övladına tövsiyə edir ki, filan kəslə otur. Bunu biz zaman-zaman verişlərdə danışırıq. Hər kəslə oturma, hər kəsə söz demə, hər kəsə sir demə. Valideyn övlada yaxın dost olmalıdır, ana dost olmalıdır. Kənarda insan dost axtarmamalıdır. Ailə dəyərlərində boşluq yaradılmamalıdır. Boşluq yaradılsa, insan meyilli olacaq harasa. Bir alaq olarsa ortada narahatçılıq. Oğluna bir şeir vəsf edir, yazır. Hifz et ey nur-i didə Qur'anı. Hifz et ey nur-i didə Qur'anı. Bil ki, var onda həzz-i ruhani. Mənəvi zövq var, mənəvi həzz var, hifz elə onu. Alim, amil ol gözüm canım. Həm alim deyir, həm amil deyir. Alim olur,
amma əməl eləmir. Həm əməl edən ol, həm alim ol. Alim, amil ol, gözüm canım, varsa ruhum, budur sözüm canım. Diqqət eylə rumuzu ayətəm. Diqqət eylə rumuzu ayətə, çeşmin olsun onu ilə nurani. Gözün Quran ayələrine baxanda nurlansın. Olma pərəst üçün hal, elmi kəsb eylə anla mənanı. Yəni Quran elmdir, o elmi anla, elmi şəkildə başa düş, cahilanə başa düşmə. Elmi kəsb eylə anla mənanı. Böyük bir alim olub, arif olub, amma özün gör nə qədər kiçildir. Deyir ki, məni kimi olma, qani zahir. Hafiz olub, həmən o cənnəti təxəllüslü. Deyir, məni kimi, yəni savadsız olma, məni kimi olma, qani zahir. Üzdən oxuyan olma da. Halbuki Quran təfsir verib. Məni kimi olma, qani zahir, səyi qıl bil bütün furqanı. Gər əməl eyləsin nəsihətimə, yarın olsun kəlam-ı Rəbbani. Əgər mənim nəsihətimi oğul əməl eləsən, kəlam-ı Rəbbani, Allahın kəlamı sənə yar olacaq. Gər əməl eyləsin nəsihətimə. Zikir sənlə Allahın arasında olan bir qapıdır. Bəli. Yəni o Allahın kəlamları, Cənnəti iltimas edər ondan, zikr xeyr ilə qıl yadanı. Elə bil həmən zikirdir də. Bəli, bəndə ilə qul arasında olan o rabitə əgər açılarsa, rabitə düzələrsə, bağlılıq yaranarsa, xoş o bəndənin halına. Zaten acı o bağlılıq var. Allah Teala o qapını açır. Biz onu bağlamayaq gərək. Bəndə gərək onu unutmasın. Allah Teala Quran-ı Kərimdə də buyurur ki, deyir, İn təkfuru, yəni sən bundan üz döndərsən, küfür deləsən, bəli. Amma deyir ki, bəli. Və in şəkərtun la yarda aleykum. Sən deyir, şükür eləsin, mən də səndən razı qalaram. Mən səndən razı qalaram. Yəni. Tamamilə doğrudur. Bizim nə qədər iftarımıza vaxt qalıb, mənə zəhmət olmasa deyin, 4 dəqiqə bizim elə vaxtımız var. İndi mən hörmətli Ceyhun müəllimdən də, Hacıdan da xahiş eləyəcəm, elə iftar duasını da oxuyacaq. İndi Allahümmə ləkə sumtu tərcüməsini də deyər, biz iftar edəcəyik. Amma bizim 4 dəqiqəli vaxtımız varsa, dua barəsində dünən danışdıq, amma duanın bir məqamı qaldı. Duanın xüsusiyyətləri barəsində bəzən sual verilir ki, dualar gec qəbul olunur, olsa da gec olur. Mən qeyd apardım özümlə, yadımdan çıxmasın. Birinci, 4 şərtin birinci batini ixlasdır. Batini ixlas, hələ batini ixlas budur da. İndi biz soruşuruq, neçə dəqiqə qalıb, Yəni, batini ixlas budur ki, Allah bizim qarşımıza o halal neymətləri verib. Amma biz onu dada bilmərik, o suyu içə bilmərik. O batini ixlasdır. Yəni, Allah, sən mənə demisən, imsakdan iftara qədər. Mən bu əmrlərə tabiyəm. Bu batini ixlasdır. İkincisi də niyyətdir. Əgər sənin batini ixlasın və ikinci niyyətin dürüst olacaqsa, mütləq şəkildə duan qəbul olunacaq. Üçüncüsü, vasitəni tanıma. Nə deməkdir vasitəni tanıma? Sən Allahın huzurunda olduğunu hiss eləməlisən ki, sən kimin qarşısındasan? Sən hansı varlığın qarşısındasan? Hədislər qeyd edir ki, deyir, müqəddəs imamlardan biri, İmam Zeynul Abidin idi, səhv etmirəmsə, ya İmam Sadiq, sıxıntısı var idi. Onlar üçün də olub, bizim üçün də bəşər idi, bəşərin sıxıntısı olar. Deyir, tək otağa girir, əllərini qaldırır, deyir, Allahümmə. Yəni, bizim dilimizdə, ey Allahım, ey Rəbbim, ey mənim Allahım. Deyir, gördüm, səslər gəlir. Qulağıma səslər gəlir. Ləbbeyk abdi. Qulum, mən səni eşidirəm, sənin dualarını bilirəm, səni eşidirəm. Deyir, nəsitul haccə. Mən deyir, unutdum istəklərimi. Allahdan ki, nə istəyirdim, mən onu unutdum. Yəni, o qədər o gözəl bir səsin gözəlliyini, qulum, mən səni eşidirəm, qulum, mən sənin yanındayam, sən vasitəni tanımısan, mən səni boş qoymaram. Biz birinci gərək vasitəni. Deməli, duaların qəbul olunması üçün 4 şərtin biri batini ixlasdır, xalisliklə gərək sənə inanasan, niyyətini dürüst eləməlisən, düzəltməlisən, vasitəni axtarmalısan və ən nəhayət istəkdə israrlı olmalısan. Hacı,
icazə versin bir Buyur, əlavə xahiş edirəm. edeyim Mən sənə. əslində danışdırıram ki, Yox, sağ olun. Bir gözəl bu bir dəqiqəmiz, 2 dəqiqəmiz vaxtımız var, amma çox gözəl dua məsələsini dediniz. Dua belədir, belə bir misal gətirir. İnsan bir naxışlı xalçaya nə qədər yaxından baxsa, oradakı naxışları sezə bilməz. Bəli. Amma biraz uzaqdan baxdıqda oradakı bir gözəlliyi çəkə bilər, gözəlliyi görə bilər belə. Duanın da özü belədir. Yəni sən acələ etmə ki, dua niyə qəbul olunmadı? Bəli. Yəni sən duanın özündə bir səbirli olmasın, bir təmkinli olmasın. Çox gözəl buyururdunuz ki, Allah Taala'dan dua edərkən sanki onunla bir danışırsan. Bəli. Allah Taala'nın önündəsən. Yəni öz acizliyi bildir. Bəli. Allah verməlidir deyib sən dua etmə. Yəni Allah verən Allah ki bizdən istəməsin deyir. Əgər verən olmasaydı bizə deməzdi, amma biz istəmə qaydasını bilmirik. Biz istəmə qaydasında əcələ edirik. Biz istəmə qaydasında bəlkə də biraz yəni sıxıntılar olur belə, amma o qapı açıqdır hər zaman. Zaman verib Allah Taala bizə, məkan verib bizə Allah Taala verir. Kişisə kimlərdən istəməyimiz verir. Allah Taala Qurani-Kərimdə nə deyir? İttəqullaha bimə təsəəlunə bihi vəl arham. Allahdan istədiyiniz şeylərdə də belə çəkinin, qorxun. Yəni nə istədiyiniz gözəl olacaq yəni. Nə istədin? Necə istədin? Harda istədin? Onlar çox önəmlidir. Bəli. Hacı, siz bir dua eləyin, artıq vaxtıdır, iftarın vaxtıdır. İnşallah Allah cəmi Məhəmməd ümmətinin bu iftar vaxtıdır. Oruclarını Allah Taala qəbul eləsin. Amin. Amin. Allahümmə ləkə sumnə və aleykə təvəkkəlnə və alə rızqikə əftərnə zəhəbə zəmə ibtələt uruq və səbətət əcri inşallah. Allahım, sənin rizanla oruç tutduq. Amin. Sənin rizanla orucumuzun verdiyi nemətlərlə bu orucumuzu açırıq. Amin. Və sənə təvəkkül edirik inşallah. Amin. Sən bizim keçmiş və gələcək günahlarımızı əfv elə ya İlahi, amin, amin, amin ya Rabbel alemin. Buyurun, hörmətli Hacı, buyurun. Allah qəbul eləsin. Amin, amin. Bismillah. Allah qəbul eləsin. Allah Teala bütün dualarımızı, ibadətlərimizi qəbul eləsin. Allah açılan əlləri Allah heç vaxtı geri çevirməsin inşallah. Bismillahirrahmanirrahim. Allah qəbul eləsin. Amin. Allah Teala bütün hər kəsin niyyətini, istəklərini həyata keçirsin. Allah Teala bizim üçün ən gözəl bir gün ab-hava qoyub və bu gün Allahın verdiyi nemətlərdən qidalandıq. Bundan böyük nemət ola bilməz. Hər bir halımıza şükranlıq olsun. Hər bir halımıza Allah Teala bizə ağıl verdi, zəka verdi, düşüncə verdi. Şükürlər olsun bu düşüncəmizi, ağlımızı da Allahın yolunda sərf etdiririk. İnanın ki, verilişimizin bitməsinə bir 10-12 dəqiqə təqribən qalıb canlı. Mən bilmirəm, o qədər sürətlə keçir, o qədər gözəl ab-hava yarandı. Hacı, sizinlə danışmaq çox yaxşıdır. Çünki siz alimsiz, elm əhlisiniz, eyni zamanda dövlətinə, millətinə, xalqına çox bağlı olan bir insansınız. Mən bilirəm, xüsusilə son bu 44 gün vətən müharibəsində və bundan da əvvəlki dönəmlərdə siz şəhid ailələrinə hər zaman yanında oldunuz. Onların hər zaman qəlblərinə bir Quran ayəsi ilə məlhəm qoydunuz. Allah kəlamı ilə məlhəm qoydunuz. Çünki bizim əlimizdən Qurandan başqa bir şey gəlməz, duadan başqa bir şey gəlməz. Elə dua ən gözəl bir açardı ki, oldunuz və mən bugün çalışdım, kifayət qədər, düzdür bu 1 saat yarıma və yaxud 2 saata sığmaz bizim bu danışdığımız çıxışlarımız və ən nəhayət insanlara bunu çatdıra bildik ki, Quran tək yas mərasimlərində oxunmamalıdır, Quran elmi şəkildə insanlara çatdırılmalıdır, Quran mənəvi dəyərlər əsasında olmalıdır, Quran-ı Kərim insanların ruhunu istismar etməməlidir, insanlara həyat verməlidir və bayaqları mən misallar qeyd etdim. O cümlədən
Ər-Rəhman surəsində 19-20-ci ayə, Furqan surəsinin 53-cü ayəsində və huvəl-ləzi mərəcəl bəhreyn hâzə əzbun furat və hâzə milhun ucac və cəalə beynəhumma bərzəxən və hicrən məhcura. Allah Teala buyurur. Deməli, birinin suyu çox şirin, digərini isə olduqca şor, yəni acı olan iki dənizi qovuşduran, aralarında maniyə və keçilməz sədd qoyan odur. Bu ayə bizə nəyi xatırladır? Ər-Rəhman 19-20 və Furqan 23. Bunu da təbii ki 1950-ci ildən başladılar orada kəşflər aparmağa, müəyyən alimlər kəşf apardı. Hətta Kusto, fransız səyyahı, Quran-ı Kərimin bu ayəsini əsaslandırdı ki, tədqiqatlar nəticəsində zamanında müxtəlif dəniz sularının bir-birinə toxunsa da tam qarışmadığını müşahidə etmiş, bu həqiqəti bütün dünyaya bəyan elədi və Quran artıq dediyimiz kimi əsrlərlə bunu bizə demişdi ki, dənizdə suların, Qırmızı okean, orada bir-birinə qatışmaması, şor və şirin suyun. Bu işləri hamısını Allah eləyir. Allah ən böyük nişanələrindən biri budur ki, gecəni gündüzə qatan, gündüzü gecəyə qatan. Bəzən biz ən böyük Allahdan nəysə var-dövlət istəyirik. Bizim ən böyük var-dövlətimiz bizim Allahın bizə verdiyi nəfəsdir. İzzətli olmaq üçün, izzətli olmaq üçün, ruzimizin çox olması üçün, həyatda xoşbəxt olmaq üçün Quranda indi yəqin bugün vaxtımız olmayacaq, biz ona çatdıra bilməyəcəyik. İzzətli olmaq üçün və həyatda ruzinin çox olması üçün bir dənə duadır, Quranın ayəsidir. Qulillahumma malikəl mulk. Allah Teala buyurur ki, Peyğəmbərə de, mülk sahibi. Həqiqətən Allah mülk sahibidir. Gecəni gündüzə qatan, gündüzü gecəyə qatan, ölüdən diri çıxardan, diridən ölü çıxardan Rəbdir. Bu Allahın nişanələrindən deyilmi? Bu Allahın möcüzələrindən deyilmi? Ona görə bayaqları dedicə, Allah bizə iki göz verdi, qulaq verdi. Bunlar da bir möcüzədir. Bu günləri bir gözün qiyməti nə qədərdir? Qulağın qiyməti nə qədərdir? Danışığın nə qədər qiyməti var? Allah bizə böyük sərvətlər, milyardlardan da, trilyonlardan da bilmirəm, rəqəmlər nə qədərdirsə, saysız hesabsız bizə nemətlər verib, nə qədər elm, nə qədər dünyada müasir texnologiyalar olsa, Quran-ı Kərim artıq zamanında bunlara cavab verib və ondan da müəyyən alimlər bəhrələnirlər. Mən sizin söhbətinizə elimizin dəstək olaraq belə, siz qeyd elədiniz ki, Quran dəfn mərasimlərində, məsələn, oxunmalı deyil. Bu biri sadəcə mənim, yenə deyirəm, o subyektiv fikrimdir. Mən bu, xalqımıza da deyirəm, yəqin ki də belədir. Çünki bizim xalqımız çox elmli, mariflənmiş bir xalq belə. Bu bir adət halı olubdur. Az öncə qeyd edildi ki, biz 300-lə yaxın dinimizdən, Quranımızdan, məscidlərimizdən ayrı düşən bir xalq zorla bizi ayırıblar. Çar Rusiyası dövrüdür, Bolşevik Rusiyası dövrüdür, ayrılmışıq. Əlimizdən alıblar hər şey. Məscidlərimiz bilirsiniz ki, ambarlar idi, yox idi, Quran-ı Kərim yox idi. Çərəkə deyərlər belə, bilirsiniz də? Balaca bir Qurandan müəyyən hissələrini belə, Quranı tapmaq bir çətindir belə. Amma buna baxmayaraq biz doğulanlarımızı nikahla və bu dünyadan köçənlərimizdə namazla, cənazə namazından yola salmağı saxlamışıq. Və o dövr elə bir dövr idi ki, Quran yalnız o mərasimlərdə oxuya bilərdik. Başqa yerdə imkan vermirdilər bizə. Bunu bu günlərdə bəzi yerlərdə çıxırlar, belə bir istehzamla deyirlər ki, Quranı ancaq ölü yerlərində oxuyurlar. Biz təzə müstəqil olmuşuq. Allah həmd olsun, şükürlər olsun. Və Ulu Öndər, Allah ondan razı olsun, birinci müstəqillimizin ilk illərində bir heybət məscidinə başladı. Bəli, mənəvi, milli dəyərlərimizi özümüzə qaytarmaq. Bəli, milli dəyərlərimizi özümüzə qaytarmaqdan və birinci də məscidini Allah ona rəhmət eləsin. Amin. Və bugün də bütün sahələrdə
inkişafımız olduğu qədər, diplomatik sahədə də, siyasi sahədə də uğurlarımız olduğu qədər belə, yenə də məscidlərimiz, o milli mənəvi dəyərlərimiz, ona qayıdışımız var. Biz Azərbaycan müstəqil olanda bizim 15-16 məscidimiz var, bu günlərin 2000-dən yuxarı məscidimiz var. Yəni mən onlara çatdırmaq istəyirəm ki, yəni istehzayla deməsin, yəni biz onu qoruyub saxlamışıq və o qoruyub saxlayan kişilərdən də Allah razı olsun. O mərasimlərdə oxumaqla da varsa belə, amma önəmli olan nikah kəsilməsidir, doğulanlarımızın nikahdan, bu dünyadan köçənlərimizə və büyündən sonra inşallah ki, o məclislərdə yox, elmi şəkildə, bunu da biri sizdən Allah razı olsun, bax, bu günlə belə bir veriliş açmısınız. Verilişi də belə bu Quranı çatdırırsınız. İnşallah bu gələcəkdə də sizə uğurlar, müvəffəqiyyətlər və biz inşallah növbəti yenə də bizim görüşlərimiz olacaq. Tələbə yetişdirmişsiniz, Allah sizdən razı olsun. Bizə əziz televiziya tamaşaçıları, canlı izləyənlər, bizə ayrılan vaxt artıq yekunlaşır, amma dua ilə bitirəcəyik təbii ki. Mən hörmətli, dəyərli Ceyhun müəllimə öz dərin təşəkkürümü bildirirəm və sağ olun ki, minnətdarımı bildirirəm ki, bizi qəbul etdiniz. Öz bilirəm, vaxtınız çox məhduddur, mən bunu bilirəm, sizin iş qrafikiniz, planınız çox genişdir, amma məni saydınız, ehtiram elədiniz və buradan da hər kəs xalq olaraq, insan olaraq sizi izlədi. Allah Teala sizi qorusun, ailənizi qorusun, ölənlərə rəhmət etsin. Allah bütünlükdə dünyadan gedənlərimizə rəhmət etsin və dua zamanı ilə, hər zaman olduğu kimi dua ilə bitiririk verilişimizi və dua ilə başlayırıq. Ey Rəbbim, ey Allahım, bu Ramazan ayına xatir qəlblərimizi yaxşılığa yönəlt. Bizə doğru olanı sevməyi, yanlışdan uzaq qalmağı nəsib et. Allahım, dilimizə gözəl söz, qəlbimizə mərhəmət, əməllərimizə səmimiyyət bəxş elə, ya Rəbbim. Bizə verilən nemətlərin dəyərlərini anlayanlardan qərar ver. Qürurla deyil, şükürlə yaşayan qullarından eylə, ya Rabbi. Allahım, qəlbi qıranlara təsəlli, xəstə olanlara şəfa, darda qalanlara nicat ver, ya Rəbbim. Evlərimizə bərəkət, ölkəmizə əmin-amanlıq, ürəklərimizə iman rahatçılığı ver, ya Rəbbim. Millətlər arasında, dövlətlər arasında sülhü bərqərar elə. Allahım, Azərbaycanımızı, vətənimizi fitnələrdən, şərlərdən, yerin göyün bəlalarından hifz elə. Ölkəmizi qoru, dövlətimizi qoru, dövlətçiliyimizi qoru, Ali Baş Komandanımızı ailəcə qoru, ya Rəbbim. Sənə and verirəm Cəlalımın xatirinə, qazilərimizə, yaralılarımıza, xəstələrimizə acil şəfalar ver. İlahi, sənin mərhəmətinə sığınaraq şəhidlərin, ruhların şad olmasını səndən təmənna edirəm. Ruhların bizlərə duaçı elə. Xalqı üçün, milləti üçün çalışanları qoru, ya Rəbbim. Əskərlərimizi, zabitlərimizi qoru, ya Rəbbim. İlahi, sənə and verirəm Cəlalımın xatirinə, ağlımızı əlimizdən alma. Son cümələrdən, son günlərdən, son saatlardan, dəqiqələrdən, Ramazanlardan qərar vermə, ya Rəbbim. Sənin mərhəmətinə sığınıb, səndən yardım istəyirik. Sənin yardımına çox böyük ehtiyacımız var. Sən həqiqətən mərhəmətlilərin mərhəmətlisisən. İlahi, ölənlərimizin ruhların şad, qalanlarımıza can sağlığı ver, bütün evlərə bərəkət, ruzi, afiyət, mərhəmət nəsib elə. Amin, amin, amin ya Rəbbəl aləmin. Allah Teala bütünlüklə dualarımızı qəbul etsin. Əziz dostlar, sizlərlə ayrılırıq və inşallah ümid edirik sabah eyni saatda, eyni məkanda sizlərlə görüşmək ümidi ilə və sabah da imsak vaxtında bizləri izləməyi unutmayın. Allahın amanında. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuh.